Yevlaqda canavarlar kəndə hücum edərək xırdabuynuzluları parçalayıb. Hadisə gecə saatlarında rayonun Qoyunbinəsi kənd sakini Üzeyir Hacıyevə məxsus təsərrüfatda baş verib. Həyətə soxulan yırtıcılar qoyunları pərən-pərən salıb. Hadisə saat 2 idi. Çıxdım ki, iccat dağdır. Ağılda baxdım ki, pərən-pərən düşür. Əlimdə silahım yox, bir şeyim yox. Nə qədər mümkün olan şey deyil. Götürdü qoyunu, qatdı qavana, qapı ilə bir elədi. Acgöz canlılar 50 başa yaxın heyvanın 14-ünü parçalayıb. Digər qoyunlar isə yaralı halda müxtəlif istiqamətlərə qaçıb. Qoyunbinəsi sakinləri son bir neçə ay ərzində örüş sahələrində canavar sürülərinə rast gəldiklərini bildiriblər. Hətta yırtıcılar yaxınlıqdakı fermalara, orada yaşayan insanlara da hücum etməkdən çəkinmirlər. Sakinlər həyəcan təbili çalaraq aidiyyəti qurumları onları təhlükədən qorumağa çağırıblar. Tez-tez kətdə baş verir. Cəmaata da hücum edir. Təhbi qoyun söhbəsi öldə. Bax, cəmaatın heyvanı, malı, cəmaatın özü dolub kəndə 8-9 dənə var sürüylə. Biz xahiş edirik ki, bu haqda bir tədbir görülsün. Mar dövləti hamısını kreditlə götürüb. Gəlib bu gecə bu yazığa 8-10 min manatlıq ziyan dəyir. Aidiyyəti qurumlardan xahiş edirik, müraciət edirik. Qoyun deyil, körpə uşaqdır, qoyun heç. Bu körpə uşaqların xətirinə bunun qabağını alsınlar. Qoyunbinəsi sakinlərinin əsas məşğuliyyəti dolanışığı heyvandarlıqdır. Amma canavarlar qoyun sürülərinə hücum edərək kəndliləri xeyli ziyana salır. Elə Üzeyir Tağıyevə sonuncu canavar hücumu zamanı 8 min manata yaxın ziyan dəyib. Xanım Mircəfərli, Rahim İbrahimoğlu, Dünya TV.